İlkin mən təzəlik üçün 3 saat azal təsmişəm. Düşünürəm ki, hal-hazırdakı məqamda mən müsaadə verməyim düzgün deyil. Çünki 2 ay ərzində mənim nə telefona çıxışım var idi, nə mətbuata çıxışım var idi. Mən ancaq Azərbaycan televiziyalarına baxırdım və Azərbaycan televiziyalarını yaxşı bildiyim üçün, yəni nəyə qadir olduqları o səviyyəsini bildiyim üçün, yəni mənim üçün vaxt lazımdır ki, 1-2 gün ərzində, bu 2 ay ərzində nələr baş verib, nələr mənim haqqımda yazılıb, kimlər nə yazıb, onları araşdırıb, analiz eləyim, ondan sonra geniş müsaadə veriləcək. Sizin aclığınızla bağlı, yəni hökumət bir mənalı şəkildə bildirir ki, aclıq elan etməyibsə. Bu barədə birinci gün mətbuat konfransında açıqlama veriləcək. Çox sağ olun.